Hazır ol dostum. Başlayın. Her vaxtınız xeyir olsun. Hörmətli xanımlar və cənablar. İlk növbədə təşəkkür ifadə edirik ki, bizim dəvətimizi qəbul etdiniz. Eyni zamanda media mənsubları buradadır. Bugün Müdafiə Xəttli İnsan Haqları Təşkilatı Müsəlman Birliyi Hərəkatı ilə birgə növbəti mətbuat konferansı təşkil edir. Narahat edici məsələlər var. Elçin bəy Qasımov bizimlə bərabərdir. Hərəkatın idarətinin sədri. Ölkədə çox təəssüf ki, hakimiyyətin repressiv siyasəti gedərək daha da dərinləşir. Biz əvvəlki qeydlərimizdə və çıxışlarımızda da bir neçə dəfə söyləmişik ki, cəmiyyətin bu və ya digər segmentləri inanclı şəxslərdən tutmuş ta ictimai fəallara qədər, siyasi fəallardan tutmuş blogerlərə qədər, bir sözlə, hakimiyyətin ayrı-ayrı siyasətlərini qəbul etməyib, tənqidçi ruhda fəaliyyət quran insanlar bu hökumətdən öz repressiya payını götürür. Şübhəsiz ki, bu sırada inanclı şəxslər, xüsusilə də Müsəlman Birliyi Hərəkatının üzvləri Talih bəy başda olmaqla hakimiyyətin şiddət doğuran siyasətindən dolayı bugün Qobustan həbsxanasında qanunsuz sürətdə saxlanılır. Mən çox danışmayacağım. Qısaca müdafiə xəttinin bütün digər hüquq və azadlıqların pozulması ilə əlaqədar, eyni zamanda da indiki halda inanclı şəxslərin yanında olmasını bir cümlələ izah eləyəcəm. Baxıram, ayrı-ayrı sosial şəbəkələrdə, platformalarda tənqid edirlər, qeyd edirlər ki, bəs İran İslam Respublikasına bağlayıq, nə bilim, İranın buradakı maraqlarını təbliğ edirik, hətta müdafiə xəttini az qala etalatın struktur bölməsi ilə müqayisə edirlər filan. Əzizlərimiz, fəaliyyətimizdə düşünürəm ki, müdafiə xətti olaraq, eyni zamanda ilə hərəkatın özü də olaraq, fəaliyyətimizdə Azərbaycan Konstitusiyasını, buyurun, əyləşək. Azərbaycan Konstitusiyasını, qüvvədə olan qanunverici aktlarını, eləcə də ölkəmizin tərəfdar çıxdığı beynəlxalq sənədləri, konvensiya və bəyannamələrə əsas tuturuq. Orada da təminat altına alınan əsas hüquqlardan biri də vicdan azadlığıdır. Hökumətin də borcudur ki, vətəndaşların inanclarına, əqidələrinə, əgər təbii ki, bunlar qanuna zidd deyilsə, hörmət və ehtiram ruhunda siyasət yürütsünlər. Həbs etmələri azlıq edir, pis rəftara, işgəncəyə məruz qoyurlar, insanların hüquqlarını tapdalayırlar, paralel olaraq inandıqları dəyərləri görməzdən gəlirlər, aşağılayırlar və buna dair təbii ki, Talih Bağırzadə və digər dostlarımız Abbas Hüseyin, Seyfəddin bəy, mən adları sadalayım burada, qeyd olunubdur. Talih Bağırzadə, Seyfəddin Şirvanov, Abbas Hüseyin, deməli Cahid Babakizadə, Vəli Allahverdiyev, Firudun Zeynalov, Fariz Məmmədov, Razi Hümbətov, Elşad İbrahimov, əlimizin altında bu dostların, belə deyək də, məhbusların adları var, hansı ki, bugün cəza evlərindən, ayrı-ayrı cəza evlərindən azlıq qısası edir. Mən Elçin bəyə sözü vermək istəyirəm və son olaraq, xüsusilə də onu qeyd eləmək istəyirəm ki, biz Müdafiə Xətti İnsan Haqları Təşkilatı olaraq bəyan edirəm buradan Azərbaycan hakimiyyətinə, hakimiyyətin o yandaş mediasına, hakimiyyətin əlində və cibində peyda olan o simalar var, hansı ki, səhərdən axşama qədər böhtan yağdırırlar. Biləsiniz ki, hüquqlar və azadlıqlar bizim üçün önəmlidir. Və hüquqları və azadlıqları pozulan şəxsləri müdafiə eləyəndə dəfələrlə söyləmişik ki, biz insanların adına, soyadına, atasının adına baxmağa bir elə meyilli olmuruq. Pozulan hüququn mahiyyətinə baxırıq və ona dair də hüquq müdafiə fəaliyyətimizi qururuq. Buna qədər Müsəlman Birliyi Hərəkatının üzvlərinin pozulan hüquqların yanında olmuşuq və bundan sonra da əzm və iradə ilə bu pozulan hüquqların yanında olacaq. Ta o zamana qədər ki, bərpa olunacaq. Bu qədər. Buyurun. İlçin bəy. Bağışlayın və mehriban Allahın adından hər kəsi salamlayıram. İlk növbədə Müdafiə Xətti İnsan Haqları Təşkilatına təşəkkür edirəm ki, bugün də bizimlə bərabərdir və xüsusi olaraq media mənsublarına
dəvəti qəbul edib gəldiklərinə görə təşəkkür edirəm. Bura yığışan hər bir insana öz minnətdarlığımızı bildirdik ki, bizi ilə həmrəyliyi nümayiş elətdirirlər. Yəqin ki, indi müəyyən məsələlərə yenə də toxunurlar, müəyyən müraciətlər onlar. Sadəcə olaraq, yəqin bu dəqiqə ölkənin bütün ictimaiyyəti bizi dinləyir. Mən buna əminəm. Hətta Azərbaycan hakimiyyəti də bizi izləyir. Buna da əminəm. Və ona görə bir daha fürsətdən istifadə edib müraciət eləmək istəyirəm ki, bu gərgin vəziyyətin bu cürünə artan tıb üzrə çoxalması fonunda niyə görə 10 gündür ki artıq bu aclıq aksiyalarına münasibət bildirilmir? Yalnız bir iki nəfər bir Daxili İşlər Nazirliyi bəyanat verdi, mətbuat xidməti təksib elədi məsələni və digərdə təksib xarakterli bir neçə çıxışlar olub. Ən azından nə üçün ictimaiyyətə açıqlanmır ki, məsələ müzakirəyə götürülüb, məsələ araşdırmaya götürülüb. Yəni, bu cəmiyyətin bu qədər narazılığına, indi o məsələlərə qayıtmaq istəmirik də, səbəb hər kəs artıq ölkə hüdudundan kənarda, hər kəs bilir ki, bu səbəb nədir? Niyə görə aclıq olunur? Niyə görə insanlar bu məsələləri gündəmə gətiriblər? Nəyi tələb eləyirlər? Nə istəyirlər? Nə üçün insanların tələbinə bu qədər laqeyd yanaşılır? Bunun həm inanc baxımından, həm qanun baxımından, həm insanlıq baxımından, bu xalqın bir istəyidir, tələbidirsə, buna münasibət bildirilməlidir. Biz ilk günü səhərində, Hacının da özünün razılığı ilə birbaşa ölkə başçısına açıq məktub ünvanladıq və bildirdi ki, bu məsələ araşdırılsın. İnsanların əqidəsi ilə, inancı ilə oynamaq olmaz, bu bir mənalı məsələdir. İndi biz bunun dini tərəflərini qoyaq meydana, dini tərəflərini qoyanda məsələ daha da şiddət hal alır. Görürsünüz, yəni olmaz insanların inancını təhqir eləmək. Yəni burada nə qədər 10 gün ərzində, ondan da əvvəl o işgəncə faktoru araşdırılanda, biz Allah şahiddir ki, maksimum çalışırıq ki, məsələ sivil yolla, hüquqi tərəflərlə həll olsun. Amma görünən budur ki, qarşı tərəfin bu heç narahat eləmir. Narahatçılıqları yoxdur ki, insanlar bunu tələb eləyir. Normal şəkildə çıxıb insanlara məsələni araşdırıb təqdim eləmək lazımdır. Ortada bir iddia var. Bir nəfərin iddiası deyil bu. Bu bir neçə nəfərin iddiasıdır. Tərtər hadisəsində olub, bu hadisə olub. Biz hamımız qəflətdə olmuşuq. Başqa məsələlərdə olub, bəli olub. İnsanlar polis idarələrinə çağırılıb, orada onlara işgəncə verilib, bəli verilib. Şəxsən bizim özümüzə işgəncə verilib və bizə işgəncə verilərkən Allah təhqir olunub. Yəni, insanı döyəndə adam qayıdıb deyir ki, ya Allah deyir, ya deyir ki, Allahımız olsun. Onlar deyir ki, bizim Allahımız yoxdur. Biz ahirətə inanmırıq. Bizim Allahımız yoxdur, deyirlər. İndi, bugün vəziyyət elə bir həddə gəlib çatıb ki, artıq insanlar işgəncə faktoru çıxıb dillənirlər. Bir üst Azərbaycanda elə bir fikir formalaşdırılıb ki, kimsə danışsa onun başına oyun açacaqlar. Artıq bu mərhələ aşılıb. Da artıq elə bir həddə gəlib çatıb ki, danışmamaq mümkündür. Yəni, ola bilər bir dəfə bu faktolar, iki dəfə olar, bu məsələlər gələr gündəmə. Ondan sonra görərsən ki, daha indi həmin o istiqamətdə bu cürünə şiddət göstərmirlər. İndi elə bir həddə gəlib çatıb ki, o şiddət hamının qapısını döyür. Bu çox təhlükəli bir məsələdir. Çox təhlükəli bir məsələdir. Burada mən buradan bir daha Azərbaycan hakimiyyətinə səslənirəm ki, bizim heç birimizi nəzərə almasın. Azərbaycan xalqını da nəzərə almasın. Heç hastaneyi də nəzərə almasın. Aclıq eləyənləri də nəzərə almasın. Onların ailələrini də nəzərə almasın. Heç nəyi nəzərə almasın. Xaricdən olan təhdidləri də nəzərə almasın. Allaha nəzərə alsın bu məsələdə. Allahı. Allah özü bu məsələdə meydana girsə, inanın ki, onun qarşısına heç kim dayana bilməyəcək. Niyə görə bunu başa düşmürlər? Bax, bu məsələni niyə görə başa düşmürlər? Axı, biz nə tələb eləyirik, nə istəyirik burada? Məcburuq ki, bugün burada bu tonda danışmağa. 10 gündür biz səbr eləyirik bu məsələyə. Hacı bugün zəng edir ki, 2 gündür qızdırmam var. İndi təsəvvürün o birisi qardaşların vəziyyəti necədir? Hətta deyirin, mənim həyatımla heç kim maraqlanmasın. Burada əgər məsələ müqəddəsatın təhqiridirsə, bu məsələyə ölçü götürülməlidir. Bizim səsimizi biz necə çatdıraq? Hansı formada çatdıraq? Necə deyək ki, ey ölkə rəhbərliyi, baxın bu məsələyə. Bu məsələni araşdırın, bu məsələyə bir hüquqi qiymət verin. Bizim vətəndaşımız niyə görə dövlət orqanında söylülməlidir, döyülməlidir və onun inancı təhqir olunmalıdır? Axı, niyə görə bu olmalıdır?
Niyə görə bu məsələ belə olmalıdır? Bax, biz müraciət edirik, sualımıza çıxıb cavab versinlər, təksib eləməsinlər. Təksibi Azərbaycan xalqı qəbul eləmir. Xalq qəbul eləsə də bugün. Bugün əgər birdən o içəridə olan qardaşlardan kiməsə təzyiq olsa ki, çıxıb desələr ki, bəli, bizə səhv başa düşmüşük, inanın Allah bunu qəbul eləməyəcək. Allah bu məsələni qəbul eləməyəcək. Çünki yerin göyün xalqıdır. Bizə hər şeyi o verib. O göydən yağışı yağdırır, bizə neymət verir. Axı, bizə kim ixtiyar verib ki, biz Allaha təhqir edəyək? Bizə kim ixtiyar verib ki, insanların inancı ilə oynayaq? Baxın, nə qədər insanlar gözü yaşlıdır. Mən adamlar tanıyıram, 3 gündür, and olsun Allaha. Qadınlı, kişili ağlayıb gəzirlər. A, bu insanların ağlamağından, ahnaləsindən niyə görə narahat olmurlar axı? Niyə görə narahat olmurlar? Nə üçün narahat olmurlar? Yəni, bu dərəcədə olar ki, insanlar Azərbaycan xalqına qarşı bu cür laqeyd münasibət olsun. Ax, bu cəmat nə edib sizə? Hər nə istəyirəm, eləyirəm, sən sus, danışma, lal ol, sənin Allah bu da söyləyəcəm, belə bir şey yoxdur. Belə bir şey yoxdur. Bax, yenə də çalışırıq ki, təmkinli olaq. Yenə də xahişlə müraciət edirik. Bu məsələ araşdırılsın. İctimaiyyətə həmin o insanlar çıxsın və cəzalandırılsın. Bunun başqa yolu yoxdur. Bugün hazır deyirik ki, telefonda deyibində onu bazıda təsdiqləyər. Bil mənə, böyük alimlərin də sözünü çatdırıb, üzərimə vəzifə qoymayın. Deməyin mənə, mən bu yolda qətiyyətliyəm və istəyim də yalnız budur. Başıma nə gələcək bundan sonra Allaha təvəkkül. İstəyim budur ki, bu məsələ araşdırılsın. Bu məsələ üzə çıxsın. Bilirsiniz, bu qədər insanların o günləri bir market deyən bir nəfər vətəndaş tanımıram, yaxınlaşır mənə deyir ki, bu nə gözəl addımdır. Məni deyir, polis bölməsində döyüblər, söyüblər, səsimi çıxarda bilməmişəm. Mən də dua eləyirəm hazırlıq ki, nə yaxşı bu məsələni qabardıb. İndi Azərbaycan xalqının içərisindən bir dənə qeyrətli kişi çıxıb, bu məsələni qabardıb. Bütün xalqa ayıldıb ki, lazımdır ki, bu məsələyə görə dillənmək. Və eyni zamanda məsələnin təhlükəli tərəfləri də var. Məsələni kontekstdən çıxarmaq istəyən qüvvələr də var. Təbii ki, bu olacaq. Hər hansı öz marağı var. Və biz bir daha deyirik ki, o məsələni öz məcrasından çıxartmaq istəyən insanlara fürsəti ilk növbədə bugünkü Azərbaycan hakimiyyəti verir. Bu, o fürsəti onlar verirlər. Bu məsələni, bu cür məsələyi bu cür laqeyd yanaşmaqla. Hər bir istənilən bir təklifə həm inanıram ki, ölkə ictimaiyyəti, hüquq müdafiəçiləri, ölkənin ziyalıları, ilahiyyatçıları, hər kəs hazır olar ki, oturub bircə araşdırma eləsinlər, oturub bircə vasitəçilik eləsinlər. Bu məsələ çox rahat şəkildə, əminaman şəkildə və xalqın tələbi yerinə yetirilmək şəkildə öz həllini tapsın. Talib Bağırzadənin bugünkü tələbi fərdiyyətçilikdən çıxıb artıq. Artıq onun tələbi bütün bu məsələdə həm əziyyət çəkən, həm əziyyət çəkməyən, şuurlu şəkildə Allahın varlığını qəbul edən hər bir kəsin məsələsinə çevrilib. Ona görə burada təkcə Talib Bağırzadənin çox təəssüflə qeyd edirəm ki, bəzi adını ziyalı qoyan şəxslər, bəzi adını ruhani qoyan şəxslər çalışırlar min cür yolla Hacının acdığının qarşısını alsınlar. Və mən isə əminliklə deyirəm ki, bu çıxış yolu deyil. Bu çıxış yolu deyil. Hacı sabah acdığı saxlasa da, hacıya orada məcburi müdaxilə olsa da belə, xalqın artıq bu bir tələbidir, xalqın istəyidir ki, bizim inancımız əgər təhqir olunubsa, bu məsələyə çox aydınlıq verməlidir. Biz hər şeyimizin oğurlanmasına razı olduq. Hər bir şeyin oğurlanmasına razı olduq. Amma inancımızın təhqir olunmasına razı ola bilməliyik. Bu bizim daxili məsələmizdir. Bu bizim vicdan məsələmizdir. Bu bizim iman məsələmizdir. Heç kim cürət eləyib çıxıb o məsələni təksib eləməyə qalxmasın. Təksib varsa əgər, sübutla olmalıdır. Çıxardın görüntüləri. Kimin başına kisə keçirilib? Onları döyən yerdə həmin görüntüləri göstərin cəmaata. Deyin ki, bax döyüblər, amma təhqir eləməyiblər. Başqa nə yol deyək sizə? Başqa nə deyək? Ya da ki, gəlin bizim hamımızı döyün, öldürün, məsələ bitsin. Başqa nəsə yol varsa, biz dünənləri bütün Azərbaycan ictimaiyyətinə fərq qoymadan, bəzi insanların adını çəkərək, bəzi qurumların adını çəkməyərək, ümumi ziyalılara, siyasi xadimlərə, ilahiyyatçılara, Azərbaycan xalqının bütün nümayəndələrinə müraciət elədik, gəlin dəyirmi masa quraq. Bu məsələnin həlli yollarını müzakirə eləyək. Bu məsələ üçün təklif irəli sürək hakimiyyət tərəfindən heç bir məsələ yoxdur. Heç də yoxdur. Heç bir şey yoxdur. Ancaq çıxıb deyirlər ki, belə fakt olmayıb. Nə qədər təksib eləmək olar bu məsələni? Əsassız, sübutsuz şəkildə. Və bir daha deyirəm,
nə qarşı tərəf, nə digər tərəf çalışmasın ki, məsələni öz kontekstindən çıxarsın. Çünki, yenə deyirəm, burada hamımızın öhdəsindən gəlmək olar. Hamımızın öhdəsindən gələ bilərlər. İstənilən formada. Tutmaqla, öldürməklə, döyməklə, başqa vasitələrlə. Amma Allahın qarşısına keçməsinlər. Artıq keçiblər, ha. Nə qədər gec deyil bu yoldan dönmək lazımdır. Bax, deyirik, nə qədər gec deyil bu yoldan dönmək lazımdır. İnanc elə bir məsələdir ki, olmaz ona sataşmaq. Əgər bugün kimsə hakimiyyətin içindən, onun mediasından kimsə çıxıb desə ki, filan kəslər ölkəni qatmaq istəyir, ay cəmat, bilin yalandır, bizim başqa tələbimiz yoxdur, hacının başqa tələbi yoxdur. Əgər birdən çıxıb demək istəsələr ki, Azərbaycanda hansısa xarici qüvvənin təsiri altında nəsə iş görmək istəyirlər, yalandır bu məsələ. Əgər çıxıb demək istəsələr ki, ya burada kimlərsə aranı qatmaq istəyir, and olsun Allaha, yalandır bu məsələ. Biz təmkinlə yanaşırıq və ictimaiyyəti də təmkinlə bu məsələyə yanaşmağa dəvət edirik. Heç bir kəskin, radikal, digər addımlar atmamağı xahiş edirik, tövsiyə edirik ki, məsələni məcrasından çıxardıb, onun istiqamətini dəyişməsinlər. Əgər hər hansı belə bir təxribatçı hal olsa, Azərbaycan xalqı bilsin ki, bu da hakimiyyət tərəfindəndir. Mütləq mənada. Çünki bizim cəmaatımız bu işə getmirlər. Və mən bütün belə pismasın, varlığımızı, canımızı bura qoyub deyirik ki, bu məsələ həllini mütləq tapmalıdır. Bunun başqa yolu yoxdur, əzizlər. Valla yoxdur. Başqa yolu odur ki, bir hətta ümumilikdə hakimiyyət razılaşır ki, elə yəni bunun sifarişi özümüzdür. Bunun başqa bir yolu yoxdur. İndi digər məsələlərə də yeri gəldiyisə toxunmaq istəyirəm. Biz emosional danışmırıq. Heç kim bizim danışığımızı aqressiv və emosional kimi qələmə verməsin. Yeri gələndə Talib Ağazadə, Qarabağ döyüşlərində milli həmrəlikdə ön sırada olan insan olub. Müsəlman milliyi ön sırada olub. Azərbaycan dindarları ön sırada olublar digər vətəndaşlarımız kimi. Bütün şəxsi məsələləri, daxili çəkişmələr, fikir ayrılıqları kənara qoyulub. Bunlar hamısı nəzərə alınmalıdır. Gedib ölkə rəhbərliyinə də məruzə eləyəndə xahiş edirəm, səsimizi eşitsinlər, elə məruzə eləməsinlər ki, kimsə burada aranı qatmaq istəyir. Belə bir şey yoxdur qətiyyən. Belə bir şey ola da bilməz. Sadəcə bu, xalqın bir istəyidir. Analar bu gün deyir ki, bizim evlatlarımız əgər birdən cinayət ediblərsə, evi yoxda qanun qarşısında cavab verməlidir. Cinayət eləməyibsə, cəmaat deyir ki, balamı tutub narkotiklə şərrəməyin. Cəmaat deyir, tutandan sonra onları aparıb döyməyin. Onların şəxsi həyatı ilə oynamayın. Onların Allahını söyməyin. O bunu istəyir insanlar. Başqa nə istəyir ki? Biz bəyəm deyirik ki, cəmaat hamı kim cinayət edirsə onda iş yüz olmasın. Xeyr. Ölkədə qanun var, qayda var. Bunlar olmalıdır. Və biz buradan mən keçən dəfə də dedim, ölkənin təhlükəsizlik xidməti içərisində kifayət qədər vicdanlı insanlar var. Əqidəli insanlar var. Hətta gizli namaz qılan insanlar var. Çünki biz daha ömrümüzün bir hissəsi o son illərdə elə bölmələrə getmişik, həbsdə olmuşuq, görmüşük. Müstəntiqlərin içərisində var, hüquq mühafizə orqanları içərisində var, hamısının içərisində var. Hətta eləsi olur ki, gəlib bizdən ifadə alanda gözü dolub, deyib, valla mənim də evdə balam var, yoldaşım namaz qılır. İndi sadəcə belədir məsələ. Bu cür insanlar var, onlara da müraciət edirik ki, heç kim heç bir aranı qatmaq fikrində deyil. Heç kim burada xalq qazanmaq fikrində olmamalıdır. Bu xalqımızın məsələsidir. Bu məsələni hacı gətirib gündəmə və bizi də ayıldım məsələdən. Hamımız da dəstək veririk bu məsələdə ki, bu öz həllini gəlib tapsın. Məsələ öz məcrasından mütləq bir şəkildə çıxmamalıdır. Mən buradan bizi eşidən hər kəsə bir daha müraciət edirəm. Bu çox mühüm məsələdir. Digər insanlar da məsələyə müdaxilədən narahatdırlar ki, burada bir oyun var. And olsun Allaha, burada heç bir oyun yoxdur. Allaha and olsun deyirəm. Heç bir oyun yoxdur. Allahın tədbiridir. Allaha ateistin vasitəsindən söylürlər, nə bilim, Françesin vasitəsindən söylürlər, obrisi təriqətin vasitəsindən söylürlər, müqəddəsatı söylürlər, söylürlər. Allah da göstərdi ki, olmaz ölkədə əgər idarəçilik bir sistemi varsa, burada inanca mütləq hörmət olmalıdır. Allah özü girib meydana, inanın ki, bax, nə qədər bizim ölkədə, ölkədən xaricdə ibadətlə məşğul olan qardaşlarımız var. Onlar da məsələdən narahatdırlar, göz yaşı axıdırlar, valla zəng edirlər. Rusiyadan, Türkiyədən, İrandan, Avropadan hamısı ağlayır ki, bu nə məsələdir belə? İnanın, bax, bu göz yaşları var, bu təhlükəlidir. Bax, biz müharibədən qalibiyyətlə çıxan bir xalqıq. Bizi istəməyənlər daha çoxdur, bunu biləsiniz. Bizi istəməyən qüvvələr çoxdur. İstəyirlər ki, biz müharibədən sonra bu qalibiyyəti əlimizdən alsınlar. Və biz də hamılıqla deyirik ki, biz bu qalibiyyətdə pay aparan insanlarıq, nəinki ona müdaxilə edən insanlarıq. Və bu fürsəti də sizlər, bizlər aclıq eləyən qardaşlar yox.
orada Allah'a təhqir eləyənlər verir o fürsəti. Onu araşdırmalıdır dövlət ciddi-ciddi. Araşdırmalıdır ki, bəlkə hansısa bir xarici kəşfiyyatın adamıdır. Oturub hansısa inancı insanı orada təhqir eləyir və ölkəni qarışdırmaq istəyir. Bunu gəlib kimlərisə deməyə ehtiyac yoxdur. Sadəcə araşdırıb haqq-ədaləti üzə çıxartmaq lazımdır. Bizim əqidəmiz budur ki, Azərbaycanı idarə edən insanlar inanclı insanlardır. Çünki görüntü budur da, Quranı əl basmaq, məscidə getmək, məscid qapısı öpmək, məscid açmaq, bunlar hamısı əlamətlərdir. Və yenə də bir daha deyirik ki, bu əlamətlərin müqabilində mütləq şəkildə bu məsələnin ən azından bugün gərgin olan cəmiyyətə bir açıqlaması verilsin ki, biz xalqa söz veririk ki, bu məsələ araşdırılır və yaxın gündə, yaxın saatlarda sıb açıqlama verəcəyik. Deyəcəyik ki, bax, məsələ bu cür olub, olmayıb, necə olub, yəni bunun bir həlli yolu mütləq şəkildə olmalıdır. Yenə deyirəm, söhbətimizi heç kim emosionallığa, aqressiyaya yozmasın. Biz həqiqətləri deyirik. Neçə vaxtı burada, digər yerlərdə, neçə dəfələrlə, xahişlə, tələblə çıxış eləmişik, amma heç bir nəticəsi yoxdur. Sanki elə bir ki, belə bir şey yoxdur, həyat öz qaydasına davam edir. Belə olmamalıdır. İndi bizim əzizlərimiz müəyyən məsələlərdə danışarlar. Yenidən hansısa məsələlər olsa yanınızda qeyd edəyərik. Mən əziz dostlar, bir məsələni qeyd eləmək istəyirəm. Elçin bəyin sözlərinə qüvvət olaraq. Hökumət həqiqətən də hazır ki, bu prosesi, bu aksiyaya ciddi yanaşmalıdır. Mən fürsəti fövdə vermirəm. Yenə də hökumətə adiyyəti vəzifəli şəxslərə müraciət edirəm. Məsələyə ciddi yanaşsınlar. Təkcə bu məsələyə yox. Bakı şəhərində bu dəqiqə ayrı-ayrı kateqoriyalar, fəaliyyət sahələri üzrə insanlar son çıxış yolu kimi aclıq aksiyası edir. Bəli. Cəza evlərində vicdan məhbusları, eyni zamanda partiya sədri, Vətəndaş və İnkişaf Partiyasının sədri Ələ Əliyevin müavinləri bu dəqiqə şəhərin digər bir tərəfində aclıq aksiyası edir. Yəni bu ölkədə norma, hüquq, qanun, bax bu prinsipin dibindədir. Heç bir hörmət, ehtiram yoxdur. Adamlar öz hüquqlarını qorumaqdan ötürü, hifz etməkdən ötürü aciz durumdadırlar. Son bir mübarizə institutu var. Adamlar öz canlarına qıyır, yəni aclıq aksiyası keçirir. Hakimiyyət nə istəyir? Mən açığı görürəm də. Hakimiyyət sanki marağındadır ki, bir ortada bir şiddət olsun, zorakılıq olsun. Mən bütün hallarda hesab edirəm ki, ölkəmizin, cəmiyyətin, dövlətin tərəqqisi üçün səy göstərən insanlar hətta zorakılığın və şiddətin qarşısında yalnız dinc alətləri üstünlük verəcəklər. Elçin bəyin özü, mənim özüm bu hakimiyyətin cəza evlərində elə bəlkə də kobud səslənər, başımıza da oyun qalmayıb açmasınlardırlar. İç sümü veriblər bizə. Amma bunun qarşısında yenə də biz bunlarla hüququn, qanunun və dünyada qəbul edilmiş, bizim də tərəfdar çıxdığımız konvensiyaların, bəyannamələrin dili ilə danışırıq. Və indi sabah ərzində ombudsmanı biz növbəti dəfə çağırış edirik ki, heç olmasa Qobustan həbsxanasına baş çəksinlər, birbaşa adamların vəziyyətini, səhiyyə durumunu, sağlıq durumunu nəzarətdə saxlasınlar. İndi məlumatlar var ki, həkim də yaxın durmur, Talib Barzadə və digərlərinin sağlamlıq durumunda kontrol etmirlər. Mən ümid edirəm, indi Səbinə xanımla bizim müdafiə xətti olaraq təmaslarımız olubdur, görüşmüşük və dünən də rəsmən sosial şəbəkə üzərindən müraciət etdim. Ümid edirəm ki, insan haqları müvəkkili olaraq bu məsələyə belə deyək də bir diqqət edəcək. Çünki penitensiar xidmət, ədliyyə sistemi, hüquq mühafizə orqanları, məhkəmə, əməliyyat axtarış, istintaq korpusu siyasi rejimin əlində kobud bir maşadır. Bu faktdır. Burada əyləşən hörmətli xanımlar da var, siz. Mən istəyirəm sözü Leyla xanıma verim. Leyla xanım, vicdan məhbusu Talib Bacilənin həyat yoldaşı burada hazırda mətbuat konferansında iştirak edir. Biz... Duraq, xanımlar... Əvvəla bura yığışan hər bir kəsə xüsusi təşəkkürümüzü bildirir. Həm öz adımdan, həm də Hacı Salihin adından xüsusi təşəkkürümü bildirirəm. Bugün hər birimizə məlumdur, yəni bilənlər bilir, bilməyənlərə də bildirək. Hacı zəng eləmişdi, 5 gündür hər kəs ondan narahat idi, zəngi yox idi.
bildiyimiz kimi 5 gün idi, zəng eləmirdi. Dünən Qobustan həbsxanasına getdi, onunla görüş istədi atası ilə. Görüş verilmədi, mümkün olmadığı söylənildi. Yəni, rəisin olmamağını bəhanə gətirərək. Biz də ən azından bir dəqiqəli səsini eşdək, ona da icazə verilmədi. Sabah zəng günüdür, sabah zəng eləyəcək. Bugünü səbirsizliklə gözlədik, bugün zəng elədi, hər kəsə təşəkkürünü bildirdi. Səhhəti necə idi? Səsi yorğun gəlirdi, məlum 10 gündür acılıqdır. Söylədi ki, 2 gündür temperaturum düşmür, yəni həkimlər müayinə edir, 2 gündür temperaturum düşmür və həkimlər də bildirirlər ki, bu təhlükəli bir haldır. Yəni, başqa səhhəti ilə soruşdum, göz qaralma, baş gicəlləmə, belə halların olurmu? Dedi, bəli, onlar da olur. Amma inanın, səsində o qədər yəni, mübarizi, o qədər belə dözümlülük var idi. Sonra sağollaşana kimi narahat olmayın, mən də ona da bildim, sonra kəlməyə kimi dedim, narahat deyilim. Bu yoldasansa, yəni şəxsi məsələ olmadığı üçün biz də səndən narahat deyilik, yəni sən də bu yolda tam qətiyyətlə ol, bizə görə də narahat olma. Və Hacı bugün zəngində də, bugün məlumdur, bəzi xanımlar müraciət ünvanlayıblar, Hacıya müraciət ünvanlayıblar ki, Hacı bəlkə bu acılıq aksiyasını saxlasın, onun canını təhlükədədir. Hacıya bunu da çatdırdım, Hacı təşəkkür elədi həmin xanımlar, amma xahiş elədi də ki, o müraciəti mənə yox, birbaşa İlham Əliyevə ünvanlayasız, bu məsələ ilə özü məşğul olsun. Yəni, bir də onu söylədi ki, mən də ona çatdırdım, bəzi mərciyyətlər, din alimlərimiz Hacının səhhətindən narahatdır, onun acılığı saxlamasını istədi. Hacı onu da bildirdi ki, mənə qətiyyən bundan sonra heç bir mərciyyətin acılıq aksiyasını saxla kəlməsini mənə çatdırmayın. Qoyun çatdırmayın ki, mənim boynuma vəzifə gəlməsin. Çünki son ana qədər mən bu yolda mübarizə aparmaq istəyirəm, ta ki bu insanlar cəzalanana qədər. Elnarə xanım da, Elnarə Eldar da Facebook yazısında da belə bir kəlmə yazmışdır ki, Ağali Yahyayevlə DTX görüşüb, yəni orada bildirib ki, araşdırılır, həmin insan cəzalanacaqdır. Hacı da onu tələb edir, onu gözləyir ki, çıxsın ictimaiyyət qarşısında həmin o insanları, ictimaiyyət də bilsin ki, həqiqətən o insanlar tapılıb, o insanlar cəzasını alacaq, mən o gündən sonra bu aksiyanı saxlaya bilərəm. Sual edək, Leyla xanım, siz digər aksiyaya qoşulan ailəciləri bərabər qırmızı xaça? Bəli, bir neçə gün əvvəl də qırmızı xaça müraciət elədik Hacın bu aksiyaya qoşulanlarla bağlı. İlk öncə, yəni hər birimiz öz məhbusumuzla bağlı məlumat verdik və mən ilk öncə xahiş elədim, istədim ki, Ağali Yahyayevin, biz ayın 10-u idi səhv eləmirəmsə müraciət edin, 9 gün var Ağali Yahyayevlə ilk öncə onunla görüşün. Çünki onda işgəncə izləri, fakt var. Onu qeydə alın, onun səhhəti ilə maraqlanın, ondan sonra digər məhbuslarımızla maraqlanın. Onu söylədilər ki, yox, ona biz söz vermirik bu 9 gün ərzində gedib baş çəkə bilməyəcəyik. Amma digər məhbuslara 1-2 ay ərzində, yəni bu o deməkdir ki, yəqin ki, aksiya ümid edirik ki, o vaxta kimi bitər, bunların sağlamlıqları yerinə qayda. Yəni ondan sonra onlara gedib baş çəkmək nə qədər doğrudur, onu bilmirəm. Sonra bugün də Cahat Baba Kişizadə mənimlə əlaqə saxladı, yəni ondan səhhətimlə maraqlandım, həkim müayinəsində olursunuzmu, dedi. Yəni, bir az həqiqətən gülməli hal alır, dedi, bəyəm həkim müayinə etməlidir. Onun məlumatı yoxdur, heç bir həkim onu müayinə etmir. Rəsmi şəkildə müraciət elədiyi bir halda 5 gündür o insanı heç bir həkim müayinə etmir. Və orada da 11 saylı cəza çəkmədə də digər məhbuslar, Şad İbrahimov, Razi Məmmədov, yox, 11 saylıda. Onlar yetər Məmmədov, Allah verdi. Rüzbeykə Allah verdiyib, bəli, onlar da bu gündən də Razi Hümbətovun da bu aksiyaya qoşulduğu söylənildi və bir az öncə aksiyada bizim mətbuat konferansımız başlamazdan özünə də Seyfəddin Şirvanov ailəsi, bacısı ilə əlaqə saxladı, yəni o müddətdə bizə danışdıq. Seyfəddin Şirvanov da məndən çox-çox xahiş elədi ki, orada hər bir kəsə bu Allahı tanıyan hər bir kəsdən
Allah xahiş edin, Allah'a ant verin onlar ki, vicdanlarının səsini qulaq alsınlar, vicdanları ilə bu məsələyə vicdanları ilə münasibət bildirsinlər, xahiş edirəm. Hər birinə təşəkkür elədi və sonra dedi ki, vicdanları ilə bu məsələyə fikir bildirməklərini istəyirik, xahiş edirik. Yəni onların da düzdür başında ağrılar var, Abbas Hüseynin, Seyfəddin Şirvanovun, amma yenə də inanın ki, düzdür Abbas qardaşımızdan danışmamışam, amma Seyfəddin Şirvanov da o səsində o qürur, o mücahidlik həqiqətən dururdu. Yəni dönməyəcəyini də düşünür. Yenə də burdan da hər birinizə təşəkkür edirəm və hər birinizə də çatdırmaq istəyirəm ki, bundan sonra Hacıya xahiş edirəm. Hacıya və bizə, ailəsi olaraq bizə müraciət etməyin ki, Hacı aksiyasını saxlasın. Yəni biz də qətiyyən razı deyirik. Çünki bu şəxsi məsələ deyil, bu Allah məsələsidir. Həqiqətən qırmızı xətt keçiribdir. Ona görə bu məsələdə hər bir kəsə xahiş edirəm və hər birinizdə təşəkkür edirəm ki, bu məsələdə bizi anlayışla qarşılayarsınız. Hər birinizə təşəkkür edirəm. Danışmaq istəyirsiniz, bacım, siz fikriniz var, buyurun. Özünüzü təqdim edin. Mən siyasi məhbus Abbas Hüseynin bacısıyam. Mən bir məhbus bacısı olaraq yox, öz vətənini, millətini sevmiş, milli mənəvi dəyərlərə hörmətlə yanaşan inanclı bir şəxs kimi, yəni demək istəyirəm ki, Allahı söyüb təhqir eləmək yol verilməzdir. Bu yolda hər kim olursa, kimliyindən asılı olmayaraq mütləq şəkildə cəzalandırılmalıdır. Çox danışmağı sevmirəm, çox danışmayacağım. Sadəcə olaraq bu aksiya artıq Talih qardaş 10 gündür ki, bu aksiyaya qoşulub. Bir ağacın kəsilməyinə ölkə başçısı rəy verirsə, fikir bildirirsə, Talih və digərlərinin 10 gündən artıq 10 gündür də keçib aclıq aksiyasına hələ fikir bildirməyib, amma dünya ölkələri bir-birinə qarışmaqdadır. Yəni, bu məni çox tərəddüd edir. İnşallah, ümid varam ki, Allah qardaşlarımızlandır. Günləri də bayaq Abbasla bura gəlmədən öncə danışdım. Və Abbasa xanımlarımızın Abbas üçün, Talih qardaş üçün müraciətini oxudum bu arada onlara. Abbas biraz o yorğun səsindən, amma mübarizəsində davam edir, gülümsər halda dedi ki, bacı sən nə dedin? Dedim, mənə bu məktubu göndərən şəxsi bir kəlmə yazdım ki, bu məktubu Talih qardaşa yazıb təklif eləyincə, bu Allahı söyüb təhqir edən hər kimdirsə onun cəzalandırılmağını tələb eləyərdiniz. Niyə bu boyda əziyyət çəkib, yəni bu boyda siyahı toplayıb, insanlar adlarını qeyd edib, elə bu siyahı əsasında həmin şəxslərin cəzalandırılmağını tələb edərdim. Dedi, düz demirsən bacı. Bir də onu çatdırdı ki, mənə bir xanım, bir iki gün öncə xanımlar mənə müraciət elədi ki, Talih qardaş və Abbas qardaş soruşun, görün, onlar bizim aclıq aksiyasına, biz xanımlar nəyə bilərik, qoşula bilərikmi onların aclıq aksiyasına? Abbasın təkidlə dediyi fikrini sizə çatdırıram ki, dedi, Azərbaycanda qeyrətli oğullar hələ ölməyib ki, xanımlar aclıq aksiyasına qoşulur. Yəni, bu Abbasın sözüdür, Abbasın fikrini sizə dedim. Bir də onu qeyd edeyim ki, bir kəlmədə söz dedi ki, bizim bu tutduğumuz haqq yoludur, Allah yoludur, bilirik Allah bizimlədir. Bu bir intihar deyil. Yəni, bunu digər inanclı şəxslər, yəni başqa yorə ünvanlamasınlar. Bu bir intihar deyil, bu Şah Əbdüləzimə gedən bir yoldur. Yəni, biz məqsədimizdə, hədəfdə mübarizəmizdə möhkəmik. Yəni, bunu Abbas özü dedi. Bir dənə məni maraqlandıran bir paylaşımlar var ki, onları deyəcəm. Talih qardaşın şəkilini paylaşırlar. Aclıq aksiyası 9 gün, 8 gün aclıq aksiyası edir, azadlıq tələb edirik. Məgər Talih aclığa görə, azadlığa görə aclıq aksiyası edirdi. Yəni, bu məni çox təsirləndirir ki, Talih əgər azadlığa görə aclıq aksiyası eləsəydi, yəni bunu ictimaiyyətə bildirməyə ehtiyac yox idi. Onsuz da Talih sərbəstdir, azaddır. Yəni, Talih azaddır. Biz hədəfdən yayınmamalıyıq. Bizim məqsədimiz, hədəfimiz Allahı söyüb təhqir edən şəxs və ya şəxslərin mütləq şəkildə cəzalandırılmağıdır. Yəni, hədəfimiz budur. Hədəfimiz Talihin ya digərlərinin azadlığı deyil. Hədəfimiz Allahı söyüb dinimizi təhqir eləyən
şəxslərin cəzalandırmalıdır. Bu qədər diqqətinizə görə çox sağ olun. Hüseynova Yasina. Bir dəqiqə üzr istəyirəm, mən də unutdum. Yəni belə bir şəkillər paylaşılır. Hacı ölür, son vəziyyətdir, vəziyyəti çox pisdir. Çox xahiş edirəm hər kəsdən. Bunu qəsdən, mən belə düşünürəm ki, qəsdən olunma bir şeydir. Bu yazılarla, bu belə bir şəkillər paylaşılmasın. Çünki taleyim və digər qardaşlarımızın həqiqətən məqsədi azadlığa çıxmaq deyil. Həmin bizim istəyimiz, bizim məqsədimiz ikinci plana düşür. Heç kəs taleyim və digər qardaşlarımızın səhhətindən bu qədər nigaran olub, bu qədər şişirdilməsinə ehtiyac yoxdur. Yəni, buradan da ailələr olaraq tələb edirik hakimiyyətdən. Bu məsələyə son qoyulsun. Çünki inanın nə qədər insanlar bizə müraciət edib ki, biz Qobustan həbsxanasının qarşısına getmək istəyirik. Dünən görüşdə də çatdırdıq, yəni rəis müavinə çatdırdıq ki, yəni əgər biz icmaiyyətə hacı haqqında bir məlumat verməsək, onlar Qobustan həbsxanasının qarşısına gəlmək istəyirlər. Başqa yerə biz də onu istəmirik. Hacı əvvəl gündən dedi ki, sivil qaydada, mütləq və mütləq sivil qaydada müraciət olunmalıdır. Çünki İlham Əliyev bir şey ki, azad olmuş torpaqlarımızda məscidləri təmir edirsə, deməli, bu məsələyə də vicana yanaşmamalıdır. Biz də ona görə ilk öncə İlham Əliyevə açıq müraciət elədik. Sivil qaydada mübarizəmizə aparaq. Əgər bunlara cavab verilməsə, onda yəqin ki, insanlarla kütləvi şəkildə harasa toplaşıb söz azadlığımızdan istifadə edərik. Əgər bunu istəyirlərsə, cavab verilməsinlər, biz də bu yola da əlatıq inşallah. Danışmayalım. Bir dəqiqə şəhər anası bu günləri buradadır, bir kəlmə danışmaq istəyirdin, zəhmət olcası. Gəlir, gəlsin, yaxınlaşır. Bir şəhid anası olaraq bu məsələ bizi də çox, ailəmizi çox narahat elədi həqiqətən. Biz bu məsələnin işləndən, yəni biz evdə narahat olub, ibadətimizdə necə edirik bilmirik. Bir şəhid anası olaraq mən də etirazımı bildirirəm bu məsələyə. Müdafiə orqanlarından xahiş edirəm bu məsələyə ciddi yanaşsınlar. Tezliklə onlar öz cəzasını alsınlar. Üzr istəsinlər, cəzasını alsınlar, qardaşlarımız da acılıq aksiyasına son qoysunlar. Yoxsa onlar bu yaxınlarda yəqin ki, şəhadəti ucalacaqlar, əgər bu məsələyə ciddi yanaşmasalar. Biz də bunu istəmirik. Bu qədər. Sağ olun, təşəkkür edirəm. Etirazımızı bildirir. Təşəkkür edirəm. Bismillahirrahmanirrahim. Mən Səmədova Mehbarəm. Hacı Mövsüm Səmədovum. Azərbaycan İslam Partiyasının sədri. Sədrini yoldaşıyam. Əvvəllər, Hacının sözlərini çatdırmaq istəyərdim. Ümumiyyətlə, Mövsüm əlaqədar. Hacı zəng eləmişdi və bizə bu münasibətlə öz sözlərim, öz ürək sözlərim bildirdi. Və əvvələ dedi ki, hər bir kəsə ki, bu konferansda iştirak edir, həmçinin bu konferansı təşkil ediblər, salamlarını çatdırır və təşəkkür edir ki, ictimai ədalətin bərpa olunması üçün, ümumiyyətlə, cəmiyyətdə baş verən hər cür negativ hadisələrə reaksiya verən insanların olmağı özü bir təşəkkür yeridir. Və həmçinin belə bir qardaşlarımızın olmağı, Hacı Talih kimi, həmçinin başqa qardaşlarımız, Abbas Hüseyn kimi və ona qoşulan aclıq aksiyası keçirdən bütün qardaşlarımız, o cümlədən Əli Əliyev kimi, bu şəxslər ki, bu cür yəni fədakarcasına bu işə baş qoşublar və
hatta ölümüne, şehadet məqamına qədər bu yolda müqavimət göstərəcəklərinə söz veriblər. Onların olmağı özü elə bizim millət üçün bir böyük dəyərdir. Və belə bir övladlarının olmağı ilə gərək millətimiz fəxr eləsin. Amma bu ki, belə bir islamofobiya adında belə bir terminin mövcudluğu ümumiyyətlə bütöv dünyada, Avropada, həmçinin gəlib bizim ölkəyə çatmağında bu bir təəssüf yeridir ki, bu indi bizim ölkəyə də yavaş-yavaş sirayət edir. Və demək olmaz ki, məsələn, bu tək son illərdə də bir neçə ildir ki, bu təzahür eləyir cəmiyyətdə. Bu özü bir təəssüf hissi doğurur. Amma bütün bunlara baxmayaraq, biz bu cür oğulların dəstəkləyirik və onların arxasındayıq. Yəni, onlara olan bu işinə dəstək nümayiş elətdiririk. Bu, hacının sözləri idi və öz qardaşlarına salamını çatdırır. Amma bura mən öz sözümü də əlavə eləmək istəyərdim. Bir Hacı Talihin bir bacısı kimi. Yəni, bu mənə öz şəxsi nəzərimdir. Biz özümüz görürük ki, bizim cəmiyyətdə hakimiyyət, ümumiyyətlə icra edici orqanlarımız, insanların münasibətini çox gözəl görürük. Məscidlərə münasibətin, dindar cəmiyyətə olan münasibəti, hicab məsələsinin münasibətini görürük. Bunların yanında olan, məsələn, özümüz dediyimiz kimi, ağaclara münasibətini görürük, heyvanlara münasibətini görürük. Özləri də dəfələrlə, məsələn, Mir Ələmov kimi deputatların olmağını müşahidə edirik cəmiyyətimizdə. Biz bunlardan, yəni, lap elə hakimiyyətin özünün başçılarından, rəhbərlərindən, biz hansısa bir ədaləti gözləyə bilərikmi? Biz dəfələrlə bunu şahidə olmuşuq ki, onların fikri, zikri ancaq öz dünyalarıdır, öz həyatlarıdır, öz işrətləridir və heç nə çəkinmirlər bu yolda. Ölümünə qəstinə durublar o cavanların ki, bu yolda fədakarlıq edirlər. Və bu cavanlar da həmişə olacaq. Ola bilər ki, biri şəhid olsun, biri dünyadan getsin, ya belə bir aksiya vasitəsilə şəhadətə yüksəlsin. Bunlar həmişə olacaq. Çünki biz bilirik, biz gördük, biz qazilərimizə münasibətləri görmürükmü? Biz şəhid analarına münasibəti görmürükmü? Bunlar hamısı onu göstərir ki, biz kimlərlə üz-üzəyik, kimləri qarşısında durmuşuq, kimlər bizim dinimizə, bizim Allah Taalamıza, bizim ümumiyyətlə dəyərlərimizə qəstinə durublar. Bunlar ümumiyyətlə belə fikirləşək, məntiqi, çox dərinə də ehsasla, yəni hissiyyatla, duyğusal çox demirəm. Amma bu məntiqi heç olmasa bu işə yanaşaq. Bunlar haçansa bizə cavab verə bilərlərmi? Nə vaxt biz bunlardan hansısa bir məntiqi cavab gördük, düzgün bir reaksiya gördük, hansısa bir yaxşı bir addım gördük bizim bu qədər elədiklərimizi qarşısında. Xanımlar nümayişə çıxdılar. Hətta bəzi xanımlar özləri tək başına gediblər, prezident aparatına müraciət ediblər. Öz xanımlar mənə dediklər, sözlərdir bunlar sizə çatdırıram ki, xanım gedib ora görüşür məsul şəxslə. Deyir ki, məsələn, mən soruşurlar, niyə gəlmirsən bura? Deyir ki, mən gəlmişəm ki, bu absurd məsələyə münasibətimi bildirim. Allah Taala təhqir olunur. O məsul şəxs qayıtıb ona nə desə yaxşıdır. Deyir ki, sən bura çox absurd məsələ ilə əlaqədar gəlmirsən. Necə yəni, məsələn, o da soruşur, necə yəni absurd məsələ? Deyir ki, yəni Allah Taalanın ehtiyacı yoxdur ki, müdafiə olunmağa. Bunların düşüncə tərzi bu dərəcədir. Yəni, bunlar ki, dəyər heç bir şey yoxdur. Hacı bir gözəl sözümüşdür. Mənə yadımda həmişə bu qalacaq. Mən hər övladlarımı da bunu tez-tez deyirəm. İnsanlar ki, dəyər yoxdur onlar üçün. Yəni, etiqadsız insanlardır. Onlar ən qorxulu insanlardır dünyada. Çünki onlar üçün heç bir qırmızı xət yoxdur, heç bir dəyər yoxdur. Onlardan nə istəsən gözləmək olar. Əgər bir insanın nəyəsə etiqadı varsa, onun üçün deməli nəsə bir qırmızı xət var, onun üçün nəsə bir
dəyər var, onun xatirinə bu hansısa işlərdən əl çəkə bilər. Amma biri var ki, heç bir dəyəri olmasın, heç bir etiqadı olmasın. Biz belə bir şəxslərinə, belə şəxs deyirlər bunlar, bir varlıqdırlar. Allah Teala bunları yaratıb bizim qarşımızda, imtihanı çəkir bizi. Bunları qarşısında biz onlardan nəsə gözləntimiz olar mı? Mən bir bacı kimi, bir ana kimi istəyirəm ki, lap Leyla xanım desə ki, Hacı Talib bu sözü qabul eləmir. Amma mən ona deyirəm, dönə-dönə də deyəcəm ki, bu aksiyanı dayandırsın. Çünki onun daha sağlamlığı öz şəxsi sağlamlığından çıxıb, ailəsinin də şəxsi əhatəsindən çıxıb. O, ümumiyyətlə, milli bir qəhrəmanı çevrilib. O, cəmiyyətimizin hamısına məxsus bir övladdır. Ona görə onun sağlamlığı da hamısını maraqlandırır və hamısını da narahat edir. Və Hacı da mən inanıram ki, bu sözə düzgün yanaşacaq. Aksiyanı dayandıracaq, çünki o biz üçün dəyərli insandır. Və bizim helə bir cavanlara gələcəkdə ehtiyacımız var. Şəxsən bunu mən istəyərdim ki, analar helə Hacı Talihin özündən bunu istəsinlər. Çünki Hacı Talihdir ki, məntiqi sözü başa düşür. Onun etiqadı var, onun dəyərləri var. Amma o şəxslər ki, bizi qarşımızdadır, onlar insani sözlər başa düşmür, insani dəyərləri yoxdur. Dediyim kimi, etiqatsız insanlardır. Bu qədər. Nə həkim gedir, nə bir şey. Bu din hamımızın dini. 72 millətin dini. Allah hamının Allahını 72 millət yaradır. Əgər bu bizim prinsipimiz Şiyə Əli Quranını gedir, xanımı Əli Quranını gedir, bunun Allahı, bunun da Allahıdır da. Tək bizim Allahımız deyir ki, bunu məhər Allahını təqqir edirlər, söylürlər. Mən də bunu istəyərəm ki, ölçü götürsün, cəzalandırsın. Ancaq mən bunu istəyirəm. Bir de ben özür istəyirəm. Sağ olun, çok sağ olun ki, buraya gəlmişsiniz. Bu saray mollalarını da deyəcəm. Saray mollaları din üstündə pul qazanırlar. Minbərdə pul qazanırlar. Onların Allahı deyil. Allah onların da Allahıdır. Niyə qalsın, qalsın? Onların pulla başlarım yerə. Elə belə də verin, elə də getsin. Mən yanıb tökülürəm ki, bu xanımlar gəlir. O saray mollaları niyə gəlmir? Niyə tələb eləmir saray mollaları? Bizə deyirlər, gedib niyə tələb eləyirsiniz? Tələb eləməyiniz. Hökumətlə hökumətli eləmək var. Amma biz haqqımızı tələb edirik. Biz dinimizi tələb edirik. Biz Allahımızı tələb edirik. Bizim Allahımızı təqqir edən cəzalandırdı. Mənim oğlum açsızdır 9 gündür. Büyüyündən açsız. Özü də o qədər banditlər də onun başına döyülür. Hacıdan çox döyülüb, ha, demirəm, hacı da mənim oğlumdur. Başı da elə də ağrıyıb, da dayanmır. Və belə şey olmaz ki, hamımızın Allahı da, mən biraz əsəbi danışıram. Bağışlayın məni, üzr istəyirəm, biraz da xəstəyəm. Amma din hamımızın dinidir. Bu, necə deyim, əqidəmiz bir dinimiz, bir qanımız, bir özümüz özümüzə qənimiyik. Bu kimdir ki, çıxsın üzə ki, desin, mən şöymişəm. Üzr istəsin, keçkin keçsin də. Xanım, Abbas Hüseyin deyirsiniz, zəng eləmişsiniz, sərhədi ilə bağlı. Yaxşı deyil, yaxşı deyil sərhədi. Səsi yaddır, baxın, baş ağrılar olur, sessiz baş ağrılar olur. Çəkim də gedib yoxlamışsınız. Danışıb gəlmişsiniz şəhərdə. Ümumiyyət Hüseyin deyil, səhər xidmətə bununla bağlı. Yox, heç kəs, heç bir yerdə. Yox, heç bir yerdə, nə zəng eləyən olub, nə xəbər alan olub, heç bir yerdən eləmir. Bütün dünya bilir, məsəl üçün bunlardan xəbər yoxdur.